Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərimiz var, efirdədir, studiyada Elnarə Məmmədlidir. İlk olaraq bugün tam orta təhsil səviyyəsi üzrə Respublikanın 16 şəhər və rayonlarında keçirilən buraxılış imtihanları haqqında danışacağıq. Bu barədə ətraflı məlumat əldə etmək üçün hazırda bizimlə canlı bağlantıda olan əməkdaşımız Ülviyə Kəmrana sözü veririk. Hər vaxtınız xeyir olsun Ülviyə, buyurun, eşidirik sizi. Hər vaxtınız xeyir olsun Elnarə, TV Xəbərinin izləyicilərini də salamlayıram. Sizin də qeyd etdiyiniz kimi hazırda Respublikanın 16 şəhər və rayonunda buraxılış imtihanları keçirilir Dövlət İmtihan Mərkəzi tərəfindən və bu buraxılış imtihanlarında 17769 şagirdin iştirak etməsi nəzərdə tutulur. İmtihanın təşkil olunması üçün 85 imtihan binası, nəzarətçi müəllimlər, imtihan rəhbərləri ayrılıb. Biz də prosesi yaxından izləmək üçün Nərimanov rayon 177 nömrəli tam orta məktəbdəyik. İmtihan prosesinə mane olmamaq üçün sizə məlumatları elə məktəbin həyətindən çatdırırıq. Bugün bu məktəbdə 246 şagird imtihan verir. Onlardan 141-i oğlan, 105-i isə qızdır. İmtihan prosesi saat 11-də başlayır və 3 saat ərzində davam edir. Təxmini 50 dəqiqə davam edən imtihan prosesində indiyə aldığımız məlumata görə hələlik qayda pozuntusu qeydə alınmayıb. Hələlik isə bizim çatdıracaqlarımız bu qədərdir. Növbəti buraxılışlarımızda isə sizə daha ətraflı məlumat verəcəyik. Ülviyə, təşəkkür edirik ətraflı məlumata görə. Şagirdlərimizə uğurlar arzulayırıq. Uşaqların övladlığa götürüldüyü ailələrdə təlim-tərbiyənin düzgün istiqamətdə aparılmasına xüsusi diqqət yetirilir. Bu sahədə ciddi nəzarət həyata keçirilir. Belə ki, övladlığa götürülən uşaqların ailələrdəki vəziyyətinin öyrənilməsi üçün dövrü monitorinqlər aparılır. 17 uşaq doğma ailələrinə qaytarılıb. Son 3 ayda qeydə alınan bu fakt ürəkaçan məqamdır. Götürülən uşaqlar arasında qız və oğlanların sayı demək olar ki, bərabərdir. Körpələr evindən bu il 11 dənə uşağımız gedib. Keçən il ondan az gedib, hardasa 9 uşaq gedib. O 11 uşaqdan 7-si qız, 4-ü oğlandı. Yaş fərqi yoxdur. 1 yaşına qədər də götürürlər, 1 yaşından sonra da götürürlər. Fərq eləmir. Ailələr də ki, onların yaşı hardasa 30-dan yuxarı, 30-35 yaşındadırlar. Mütəxəssislər son zamanlar övladlığa götürülmə prosesinin daha da asanlaşdırılmasının da bu rəqəmlərə təsir etməsi qənaətindədir. Müraciət etmək üçün e-sosial.az portalında elektron kabinet açmaq kifayətdir. Sağlamlıq imkanları məhdud olan uşaqları övladlığa götürmək istəyən şəxslərə bu ildən müavinət veriləcək. Hər ay yetkinlik yaşına çatana dək həmin ailələrə 480 manat verilməsi nəzərdə tutulub. 3-18 yaş arası uşaqların övladlığa götürülməsi zamanı 160 manat müavinət müəyyənləşdirilib. Reinteqrasiya prosesinin təşkilinə başlamışdı. Reinteqrasiya valideyn himayəsində məhrum olmuş uşaqların öz bioloji ailələrinə qaytarılmasıdır. Bilirsiniz ki, biz ən son zərurət halında uşaqların övladlığa verilməsinin təmin edirik. Əgər orada uşağın öz doğma ailəsinə, doğma mühitinə qayıtmaq imkanı varsa, biz ailələri qiymətləndiririk, oradakı böhran faktorlarını araşdırırıq. Ailəyə Əmək Valideyn Sosial Müdafiə Nazirliyinin sosial paketini təklif edirik. Doğma ailədən uşaqları götürən yoxdursa, artıq onların başqa ailələrə verilməsi məsələsinə baxılır. Samir İbrahim qızı Səbinə Şükürova, Namiq Sadıqov, İTV Xəbər. Və sonda İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti əmək münasibətlərinin rəsmiləşdirilməsi, fiziki şəxslərin əmək müqaviləsi bağlamadan müxtəlif işlərə cəlb edilməsi hallarının qarşısına alınması istiqamətində nəzarət tədbirlərini davam etdirir. Xidmətin Bakı şəhəri kiçik sahibkarlıqla iş üzrə baş idarəsi tərəfindən işçilərin əmək müqaviləsi olmadan muzlu işlərin yerinə yetirilməsinə cəlb edilməsi ilə bağlı daxil olan məlumat əsasında paytaxtın bir neçə ünvanında fəaliyyət göstərən Ucuzluq adlı univermaqlar operativ nəzarət tədbirləri həyata keçirilib. Bu zaman Məmiyev Elşən Rəfiyyəddin oğluna məxsus univermaqda ümumilikdə 45 nəfərin əmək müqaviləsi hüquqi qüvvəyə minmədən muzlu işlərin yerinə yetirilməsinə cəlb edildiyi müəyyən edilib. Tərtib olunan materialların hüquqi araşdırmaya göndərilib. Belə hörmətli tamaşaçılar, bu saat olan xəbərlərimiz bunlar idi. İndi isə efiri bir neçə dəqiqədən sonra ITV Xəbərin saat 12 olan buraxılışı ilə həmkarı Murad İbrahimoğlu davam etdirəcək. Hər vaxtınız xeyir olsun, Murad. Hər vaxtınız xeyir olsun, Elnarə. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar.
Az sonra hansı xəbərləriniz olacaq? Saatın tamamında olduqca maraqlı xəbərlərimiz var. Qısa olaraq bir neçəsini qeyd edim. Müdafiə Nazirliyi Zəngilan rayonunun Nəcəflər kəndindən video görüntülər paylaşıb, həmin görüntüləri təqdim edəcəyik. Həmçinin Bayraktar Akıncı ilk atış sınağını uğurla həyata keçirib. Bununla da bağlı görüntülər irəliləyən dəqiqələrdə efirimizdə olacaq. Sizə uğurlar. Təşəkkür.